ABŞ-də NATO sammitləri ərəfəsində etiraz aksiyası keçirilir. İştirakçılar alyansın ləğvinə və Birləşmiş Ştatların bütün dünyada hərbi bazalarının bağlanmasına çağırırlar. Aksiya iştirakçıları Vaşinqtonun mərkəzindəki Presbiteriyan kilsəsinin böyük zalında toplaşıblar. Salondakı plakatlarda şüarlar NATO-ya müqavimət göstərin, hüquqlar və azadlıq uğrunda xalq mübarizəsini dəstəkləyin, ABŞ imperializmini dayandırın və NATO tərəfindən dəstəklənən müharibəyə son, ABŞ bazalarını bağlayın, ABŞ ordusu Afrika, Asiya və Latın Amerikasından çıxın yazılıb. İclasda müxtəlif ştatlardan olan mülki fəal qrupların rəhbərləri, Manilanın Vaşinqtonun Cənubi Çin dənizinə əməliyyatlara kömək təklifindən imtina etməsi fonunda ABŞ-nin Filippinlə hərbi əməkdaşlığının dayandırılmasını müdafiə ediblər. Qeyd edək ki, NATO-nun sammiti iyulun 9-11-də Vaşinqtonda keçiriləcək.